Hörmətli dostlar, Qorçu kəndinin qarşısında ən böyük zirvə Dəmirçi dağı deyilir. Dəmirçi dağının düz zirvəsindəyəm mən. Dəmirçi dağının zirvəsinə çıxanda bütün burada olan kəndlər hamısı elə bilir qalır, belə deyək, çökəkdə, insanın ayağının altında heylə qalır. Dəmirçi dağının zirvəsindəyəm. Çox gözəl mənzərəli yerlər görükür. Çox gözəl təbiət görükür. Bu saat gözəl bir sərinlik. Gün düzdür, var. Gün çıxmağa çıxıb. Amma gözəl bir külək var. Gözəl bir sərinlik var ki, gəl görəsən. Çox gözəl. Çox gözəl bir sərinlik var. Budur. Belə fərlənirəm ki, bütün dağlar, dərələr hamısı düşsün, görüşsün. Bəli, bax bu dağa Dəmirçi dağı deyirdik. Deyirik hal-hazırda da. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Onların hesabına biz gəlmişik. Bu zirviyə bir də çıxmışıq, hərrənirik, gəzirik. Dəmirçi dağının üstü də elə bir düzəngahdır ki, elə bilkin polunu belə deyək, uşaq futbol oynaya bilər. Elə bir düzəngahdır. İndi çıxıram həmin düzəngaha. O düzəngaha da görəsiz, düz yeri də görəsiz. Bax, buyurun. Bura görürsünüz mü nə gözəl düz yerdir? Heç deyərsiz ki, bu cür hündür dağın belə bir belə deyək, zirvəsi belə düz ola bilərmi? Zirvəsinə çox gözəl düzdür, düz şəraitdir belə. Yəni, yoxuşu, təpəsi yoxdur bu dağın zirvəsi, bax, bu cür düzdür. Bu Qorçu kəndi tərəf bayaq çəkdim. İndi isə, belə deyək, o birisi üzü Dambulaq deyilir. Dambulaq kəndi tərəfi çəkirəm. Bəli, bax, bu üzdə Dambulaq kəndinin ərazisidir. Yəni, buranı tam çəkmək üçün xeyli vaxt lazımdır. Ən azından bir 10 dəqiqə, 15 dəqiqə vaxt lazımdır. Sadəcə o dərəcədə də güclü vaxt yoxdur mənim. Yoldaşlar var yanımda. Düzü onlar çox yorulublar, tələsirlər. Ona görə qərara gəldim ki, elə bir 2-3 dəqiqədə olsa çəkim. Dostlar, qohumlar baxsınlar. Bəli, bax, bura Dambulaq tərəfdir. Oduran aralda da alamçıqlar var. Mal qoyun gətirib saxlayanlar var. Bax, bu üzdəki dağa da Qatar qaya deyirlər. O vaxtdan Qatar qaya. Adı heylə gedir. Bəli, bu qədər. Çox sağ olun dostlar. Diqqətinizə görə təşəkkür eləyirəm. Görün nə gözəllik var. Görün nə gözəl təbiət var. Otu yarıf yermək olmur. Ortada bir tala yeri açıqlıqdır və qıraq gözəl meşəlikdir, gözəl səmadır. Bax, Şırşır yaylağı da buradır. Axır ki, gəldim çıxdım Şırşır yaylağına. Gül gülü çağırır, bülbül bülbülü çağırır. Çox gözəl bir mənzərə var. El, oba həmişə bura yaylağa çıxırdı. Alancıqlar qurulurdu burada.
Hə, gözəl dostlar, gözəl qohumlar, bura şırşır meşəsidir. Bu dəqiqə kölgədə adam az qala üşüyür. Günün qabağına çıxanda düzdür, biraz burada da isti var. Amma meşənin içində üşüyür adam. Meşə sanki qalınlaşıb, vəhşiləşib. 31 ildir insafsızların əlində, düşmənin əlində meşə elə vəhşiləşib ki, köhnə şırşır yaylağına çıxmaq üçün həminkin köhnə yolu tapıb çıxıram. Hə, hörmətli dostlar, bax, uzaqda görkən elə o dərəcədə güclü görmür, dağılıbdır. Korcabulaq kəndidir. Deməli, belə gəlirik. Qorçu kəndidir. Təzə xeyirli uğurlu olsun. Bizim aeroportumuzdur. Və oradan keçdik. Qorçu kəndidir. Budur ana. Qorçu kəndidir. Və oradan keçdik. Zağaltı kəndidir. Albəyli deyirik. Oradan yuxarı keçdik. Oğuldərə kəndidir. Oğuldərədən də yuxarı ağalar uşağı. Bu kəndlər hamısı bir-birə qonşu kəndlərdir. İnşallah qayıdıb yenə həmin kənddə məskunlaşıb yaşayacağıq.